Bir daha salam. Her vaxtınız xeyir olsun əziz tamaşaçılar. Demək hal-hazırda gəlmişəm bura Bərdədir. Yəni bura bu əraziyə ümumiyyətlə Şortəpə deyirlər. Bura gəlməkdə bir məqsədimiz var. Yəni araşdırmaq istəyirəm ki, deyirlər ki, keçi can ayında qəssab piy axtarır. İstəyirdim əziz tamaşaçılar, bax bura gedib yaxınlaşım, amma bir ağ it var. Yəni itdən qorxuram, getmirəm. Çünki it getsə mən də gedə bilərəm. Heç olmasa gedək bir evin yəsini çağıraq görək burada kim qalır və bir ondan soruşaq görək hələ birincisi eşidib belə bir məsəl yoxdur. Adınız necə oldu? Adım Muxtar. Muxtar mən. Muxtar mən bura kimin evidir? Yəni burada kim yaşayır? Mən yaşayıram. Sən bizim evimiz. Keçi can hayında qəssab yaxdır. Eşitmisiniz? Eşitmişəm bəli. O nəyə görə deyirlər bilmirsiniz? Vallahi onu mən də əmmərəm. Dəstəb onu kəsəndən sonra peyin axtara bilər. Qəssab kəsəndən sonra? Hə, onun peyi qarının içində olur. Qarında olur da, qarının üstündə. Keçi həyatını titir qutara. Hə. Qəssab da onu kəsmək istəyir. Ona görə deyirlər keçi nəhayda qəssab peyin axtarır. Hə. Sizdə var ümumiyyətlə keçi? Bəli. Bəlkə bir dənə yəni keçi kəsəsiz bizim üçün. Siz üçün yox, bunu dəqiqləşdirmək üçün. İstəyirsən bir quzu kəsim, bir keçi. Yox, elə bir dənə keçi bəs eləyəm. Amma bir şərtlə də, indi bunu nəyə görə kəsirik biz? Biz ona görə bu keçini kəsirik ki, görək doğrudan bu keçi yəni kəsilməzdən əvvəl can hayında olur yoxsa yox. Bu içini tutub eləyir. Gözləri görmür də bunu. Gözləri görmür. Ha, onda bayaqlarım. Mən oradan gəldim, o məni görmürdü, hə? Hə, hə. Mən də qorxurdum, iç görür. Mənim üçün də maraqlıdır ki, görək, yəni bu keçi həqiqətən də indi can hayındadır. Amma bunu belə deyək də... Qardaş, bunu tut, bunu tut, bunu tut. Aşo, bak görürsünüz ki, bak keçi can hayındadır. Məlim, indi o can hayındadır, yoxsa necə? Nə yaparsın, məlim? Sağ olun. Ha, bıçaq var. Var, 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 deyir, var. İndi bu, yəni bu kim deyə bilər ki, bu can hayındadır? Kim onu sübut edə bilər? Necə? Canın hayındadır, da farsını kəsməyə canın hayındadır. O nə bilir axı, kəsilməyə gedir canın hayındadır? Keçi hal-hazırda can hayındadır. İndi bir məsələ var da, indi görəsən qəssab piy axtarır yoxsa axtarmır məsələ var. Yəni bunun sonu var. Ona görə də biz indi bu keçini dəqiqləşdiririk ki, keçi hal-hazırda can hayındadır və sonra gedib qəssabımızı tapacaq ki, görək qəssab piy axtarır yoxsa yox. Və görək sonda nə nəticə olur və necə olur. Bax, əziz tamaşaçılar, özünüz də görürsünüz ki, hal-hazırda belə deyək də Muxtar müəllim keçini kəsdi, yəni niyə kəsdi keçini? Məsələ bundan ibarət idi, keçi can hayında dedik ki, görək doğrudan keçi can hayında olur yoxsa yox. Yəni tam sonunu sizə göstərə bilmədik, amma doğrudan da, yəni mən onun şahidi oldum ki, keçi can hayındaydı. Amma indi görək, yəni bir keçinin piyini də görək, yəni soyulandan sonra piyini də görək və ondan sonra gedək bir qəssab axtaraq, tapaq, görək, bir çəyə bak, gördün hələ bunu. Bir dənə də gedək qəssab axtaraq tapaq, görək qəssab piy axtarır yoxsa axtarmır. Hələ ki, sən burada dayan, sən burada dayan, bir az soyulsun, mən çağıracam səni. Su da aparsan, hələ də. Bərdədə Şortəpə adlanan bir yerdə hal-hazırda çoban axtarırlar. Danışığı da ki, indi mən öz aramda eləyim, yəni sizə sərf eləsə gələ bilərsiniz. Yəni aylıqdır, yoxsa? Aylıq. Aylıq, aylıq, yəni maddi tərəfdən nə qədər pul? Belə bir gəlib, onu götürüb ötəsində saxlasa, 350 manat, 400 manat verir. 350-400 manat? Bəli. Əgər öz ötəsində götürüb saxlasa? Bəli, bəli. Bəs yaxşı, o qoyun balalayanda ondan baladan zaten payizat belə. Olur da uşağına veririk. Hə, uşağına? Hə. Mütləq uşaqlı gəlmək. Qonağı gələn, qonağı gələndə, yəni qonaq bunluq belə bir, qonaq gəlsə heyvanı Əsas məqama gəlib çatdıq da, Muxtar müəllim. Demək, deyirlər ki, keçi can ayında qəssab piy axtarır. Hansı piydən söhbət gəlir? O, bu piy. Bu piy, demək, bir dənə zəhmət olmasa o piyi çıxardardıq. Baxın, əziz tamaşaçılar. Yəni ki, o piydən, hansı ki, piydən söhbət gedir oradakı qəssab piy axtarır. Yəni, sırf keçi piy deyilən bir şey. Yəni, o keçi piyini indi bir neçə dəqiqədən sonra artıq tam şəkildə sizə göstərəcəm, təqdim edəcəm. Qəssaba bu piydən axtarır, yəni keçi piyidir bu. Aha, Muxtar müəllim,
belə deyək də, mən sizə öz dərin təşəkkürümü bildirirəm. Çox sağ olun ki, siz bizi, bizə yəni bu şəraiti yaratdınız, kəsdiniz, tamaşaçılara da göstərdiniz, yəni hansı piydən söhbət gedirsə. Amma indi sizin fikrinizdə qəssab pi axtarır yoxsa yox? Pi arda deyil, pi kəsiləndən sonra axtarır. Kəsiləndən sonra? Bir deyək, o pi axtarı çıxarırlar. Aha, onda gəlin, bax, belə bir iş görək də. Biz bunu çəkib tamaşaçılara təqdim elədik. İcazə verin, mən gedeyim. Gedim qəssabını da axtarım, tapım. Gel qəssabı, əsıl qəssabdan sor. Ay sor, gedim qəssabı da axtarım, tapım. Mən qəssabı da öyrəndim. Yox, başa düşdüm, başa düşdüm. Yəni, məsələ bundan ibarətdir ki, yəni, qəssab hal-hazırda, yəni, ümumiyyətlə, pi axtarır yoxsa yox. Çünki keçi can ayındanı gördük. Amma qəssabın pi axtarını gərək... Pi də gördük adam. Pi də gördük və hansı pi-dən söhbət gedir, onu da gördük. Bax belə əziz tamaşaçılar, indi biz hara gəlib çatmışıq, gəlmişik Bərdənin bazarındayıq, indi belə gedirik, sözsüz ki, ət satanları axtaraq tapaq, görək doğrudan da bizim qəssabımız pi axtarır, yoxsa axtarmır. Elə isə diqqətiniz bizdə olsun. Salam əleyküm, qardaş. Bu ət aşağıda satırlar. Gedib keçini çəkdik, onu kəsdilər. Doğrudan da keçi, belə deyək də, can hayındaydı. Keçi biraz məliyirdi, istəmirdi, kəssinlər. İndi məsələ bununla ibarə bax, qardaş qəssabdır da, hə? Qardaş, bir dəqiqə zəhmət olmasa bu yan tərəfə gəl, ondan sonra onu, gəl bir dəqiqə bu yana. Hal-hazırda pi axtarırsan? Mən yox. Niyə? Gözümdə var ona görə. Var, onda zəhmət olmasa baxım da bir dəqiqə o piyə. Yəni keçi piyə Bəs keçi pi lazımdır da, deyir, axı, o deyimdə deyir ki, keçi canı hayında qəssab pi axtarır. Hə, indi nə axtarmırsan pi? Yox, mən pi axtarıram. Yaxşı, burada pi axtaran qəssab var. Kim? Qardaş, axtarırsınız? Haycan? Hamısı pi-di. Pi axtarmağa ehtiyac yoxdur, deyirsiniz. Siz də qəssabsınız? Siz? Hamısı qəssabdır, hamısı yalandan deyir, hə, dayım, mən deyim. Hamısı qəssabdır. Sizin adınız necə oldu? Məzahir. Məzahir də, bax, onda belə deyək də, nəyə görə siz bilərsiniz də, nəyə görə deyirlər ki, keçi can ayındadır, qəssab yaxdır? Qəssaba pi lazımdır ki, pul qazanadana çörək olur. Yəni ona görə də fikirləşsiniz ki, ancaq satsın da, başqa şey görə lazımdır. Amma dedilər ki, o keçi pi... Malicəm də dərmandır. Aha, malicəm də dərmandır. Yəni indi burada sizdə var o pi-dən. Bax, mən istəyirəm ondan bir kilo alım gedim də, yəni deyirəm malicəvidir, onunla masaj eləmək olur. Var? Necə? Yoxdur. Bəs indi mən neyiniyim onda? Belə deyək də, onda yəni siz bunu bugün Bərdədə, yəni Bərdə bazarında bunu sübut eləyirsiniz ki, yəni qəssab pi axtarmır, hə? Qəssab pul axtarır. Qəssab pul axtarır. Yəni qəssab pi axtarır, axtarmır, son nöqtə. Axtarmır. Bax, belə istəməşəsələr gördünüz ki, biz getdik, keçini kəsdik. Doğrudan da keçi can hayındaydı. Amma deyirlər, keçi can hayında qəssab pi axtarır. Və gəldik qəssabların yanına, görürsünüz, ət satırlar. Amma qəssabların heç biri pi axtarmır. Bax, bugünlük bu qədər. Biz bunu sizə çəkib təqdim eləyə bildik. Özünüzə müqayət olun, gələn verişlərimizi mütləq izləyin. Çox maraqlı olacaq. Hələlik, sağ olun, özünüzə müqayət olun. Kafe Metlaq yatıştırıcısı bax bu cihazın vasitəsilə insan əli dəymədən qablaşdırılır və qablaşdırıldıqdan sonra səliqəli şəkildə bax buradan bax gedir ora. Oradan gəlir, burada isə səliqəli şəkildə yığılır və gedir satışa. Bütün bu proseslərə bu kompüterlər vasitəsilə şəxsən özüm nəzarət edirəm. Keyfiyyətinə söz ola bilməz. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Hal-hazırda haradayıq? Gəlmişik Şəkiyə. Şəkidə demək, bura qala divarlarıdır, içəridə Xan Saray var. Burada gəlməkdə bir məqsədimiz var. Yəni, biz Şəkiyə bu günləri niyə gəlmişik? Yəni, hal-hazırda niyə biz Şəkidəyik? Bizim, demək, belə bir gözəl bir deyim var. Deyirlər ki, yeməklə doymayan yalamaqla doymaz. Mənim özüm üçün də maraqlıdır ki, yəni nəyə görə yeməklə doymayan yalamaqla doymaz və yaxud da ki, kimsə yiyəndən sonra yalıyır, yəni boş qabı və yaxud nə isə. Yəni, bunu çəkib dəqiqləşdirmək lazımdır və burada gəlməkdə məqsəd var. Biz əgər yeməkdən çəkiriksə, bu Şəkidə Şəkinin gözəl yeməyi olan piti var. Biz deyirik ki, yəni bitini çəkək, yəni biti necə hazırlanır, biti əslində necə olmalıdır, çəkək onu sizə təqdim eləyək, diqqətiniz, fikriniz bizdə olsun. Hamının dediyi yer, yəni ki,
iti yemək istəyirsənsə, get Gagarin restoranına Şəkidə. Və bu Gagarin restoranına biz gəlib çatmışıq. Gagarin restoranı məhz bax buradır. Çünki artıq burada da yazılıb Gagarin oxşarəsi bura. Yəqin ki, bura olar da içəri. Salam eləyəkim. Gəlmək olar. Necəsiz? Sağ olun, sağ olun, sağ olun. Yaxşı olasınız. Vəziyyətiniz, adınız necə oldu? Adım Emindir. Emin, Emin, belə bir deyim var. Deyirlər ki, yeməklə doymayan yalmaqla doymaz. Eşitmisən? Bəli, əlbəttə. Belə eləyək də. Gəlmişik, bura gəlməkdə də məqsədimiz ondan ibarət ki, gəlmişik ki, Şəki pitisini. Yəni, piti deyəndə Şəkidə hamı, yəni bu restoranı dedi ki, gedin Qaqarin restoranına, orada yaxşı piti verirlər. Mən indi bunu yoxlamaq istəyirəm ki, yəni görüm yeməklə doymayan doğrudan da yalamaqla doyur, yoxsa doymur məsələn. Amma birinci istəyirəm ki, pitinin bişirilmə qaydasını tamaşaçılarımızə təqdim edək, ondan sonra onu yeyim olar. Əsl pitinin də. Əziz tamaşaçılar, burada əsl piti bişəcək olar. Əlbəttə ki. Gəlin belə eləyək də, biz mətbəxdə onu hazırlamayaq. Sadəcə olaraq, bax, çöldə elə burada, bu şəraitdə hazırlayaq ki, bu mənzərə də yaxşı düşsün. Olar elə bir şey. Ruslan, gəl düşək aşağı. Bu göyərçi nədəsindir? Ay, nə ləzzət. Əziz tamaşaçılar, demək Qaqarin restoranında sağ olsunlar bizə hər cür şərait yaratdılar ki, əsl pitini çəkib sizə təqdim eləyə və xanım bizə kömək eləyəcək. Adınız necə oldu? Şəki Qaqarin restoranının baş aşbazı Abbasova Cəlalət. Ha, Cəlalət xanım. Demək Cəlalət xanım, eşitmisiniz belə bir deyim var. Deyirlər ki, yeməklə doymayan yalamaqla doymaz. Əlbəttə ki. İndi siz tam Şəkinin pitisini necə hazırlayırlar, necə hazırlamalılar və Şəki pitisi necə olur? Onu bizə hazırlayın, göstərin bir dənəsi və tamaşaçılarımız da görsün. Və ondan sonra mən hazırlanan pitini yeyim, görüm doyuram, doymuram. Yoxsa ondan sonra bir boş qabı da yalayım, görüm. Bəlkə doymadım. Adımdan çıxdı. Bizim restoranda gəlib piti yiyən, elə bir ki, qabları yumağa ehtiyac yox. Yaxşı, indi bunu görərik. Həla, həla. Şəki pitisi. İmini bu dobu da qoyur. Bu dobu da. Başqa bir qabda o heç vaxt dadda alına bilməz. Nə də adı piti olmaz. Elə xan bozmaq olur. Bir çimdik, belə deyək də. Bir çimdik duz atılır. Yəni ət sümüklü olmalıdır, yoxsa... Xeyr, xeyr, sümüksüz. Sümüklü ətdən heç vaxt piti ola bilməz. Aydın. Şəki pitisində əsas odur ki, yağı olsun. Onun üzərinə biz quyruq da qoyuruq. Demə bu qədər təxminən. Aha. Bu, elə ki, bir qaba gedir. Bəli, bir qaba gedən ətli. Ha, bunu doğradıq, yəni əti doğradıq, ət qaldıq. Birinci bura neyliyik indi? Bura. Əvvəlcə, bax, bu istəkanda, bu ölçüdə 100 qramlıq istəkanda noxud əlavə edirik. Yəni, artıq olmaz, 100 qram. Bəli, bəli. 100 qramlıq istəkanda noxud, sonra. Ət əlavə elədikdən sonra biz buna haradasa bir çay qaşığı həcmində. O nədir? Soğan. Aha, çəkilmiş soğan, bir çay qaşığında, yəni xırda doğranılmış. Bəli, vurulur, sonra üzərinə su əlavə edirik. Deməli, bu, oraya qoyulmalıdır peçə, topluya, pişməyə. O nədir üstündə, bu, bu, bu? Bu da quyruqdur, senin üzərinə mütləq bu quyruq qoyulmalıdır. Bu, bunun hazırlama qaydası. Sonra biz bunu bu qaydada qoyuruq küləyə. Odun kürəsinə. Kürədə odda pişir. Bəli, odda pişir. Mən birinci dəfə deyişdirəm, kürədə pişir. Tamamilə vam odda 6 saat, 7 saat, o kim ətin körpəliyindən, ətin... Tez pişib, tez pişib. Bəli, ətdən asıdır, amma daha oraya nə tərə ət olur olsun, mütləq da bu 7 saat. 7-8 saata pişir. Bəli, hazırdır, aydın. Tam hazırdır. Nə qədər turşu atırsınız sonra, hazır olandan sonra? Tam hazır olandan sonra biz, bax, budur, göstərim. Biz burada əsl zəfəran dəmləmişik, Şəki zəfəranı. Aha, bu Şəki. Özü də Şəkidə yetişdirilənir. Bu zəfərana çatan zəfəran yoxdur. İran zəfəranıdır, nədir, hamısı apayı şeydir. Bu Şəki zəfəranıdır. Bunu da birinci dəfə deyişdirdim, əl olur. Bizdə yetişir, bu da Şəkidə yetişdirilənir. Biz ondan dəmləyirik, əsr zəfərandır. Bu tam hazır olub süfrəyə veriləndə, bu əvvəlcə bir ədəd bundan atırıq, sonra da bir ədəd, iki ədəd, baxın, şabalda. Bu pitinin yəni, içinə atılır. Alça turşusu və şabalı. Deməli, bu da ona görə atılır ki, bu əsrdə zəfəran vurulur. Əsr Şəki bitisi şabalıqlı olmalıdır. Aha, biz bu alça turşusu. Cəbəlin də rolu ondan ibarətdir ki, axı piti yağlıdır, ət. Quyruqludur, yağlıdır, quyruq da qoyuruq üzərinə. Bu, təzyiq olan insanlar olur. Aha. Məsəl üçün, ürəyi piti istəyir, amma yeməyə qorxur. Aha. Amma bu cəvəlini atırsansa, onun heç bir qorxusu yoxdur. Aha. Ətrafını izah elədiyinizə görə çox sağ olun, mənim ağzımın suyu axdı. Deyirəm, bəlkə bu pitini aparaq, yəni necə o kürüyə necə qoyulur, bir dənə onu da çəkək tamaşaçılara göstərək. Baş üstə. Gedək.
Əziz tamaşaçılar, hal-hazırda biz kürənin yanındayıq. Demək, bax bu pitini qoyurlar bura, burdan da altdan, yəni ocaq qalanır, od yanır burdan və yavaş-yavaş, yəni görürsünüz, üstü də kərpizdir, öz dəmində piti pişir. Bu səviyyədə olacaq da, belə qızaracaq, qızarmağa verilir. Yəni, indi hal-hazırda quyruq qızarmağa verilir. Bəli, bunları satışa verə bilirik. Yəni, bunlar hazırdırlar. Bəli. Gəlin, belə eləyək də, o biz, belə deyək, bayaq hazırladığımız biti, yəni 7-8 saata hazır olacaq. Amma burada hazırlar var. Bir dənə hazırından götürək, bəli, mən onu yeyim. Görün, mən o yeməklə doyub və yaxud doymuram, sonra yalamaqla doyuram, doymuram, bir dənə onu tamaşaçılara göstərək. Olar. Yemək qaydası birinci neynirsiniz, tamaşaçılar? Çörəyi götürürsünüz, bu formada çörəyi doğruyursunuz. Bu arı da var burada, aha. Bu formada çörəyi doğruyursunuz, boş qaba. Çörəyi doğradıqdan sonra götürürsünüz bu bitinin suyunu ilk növbədə əlavə eləyirsiniz, bax, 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 bura. Yəni bu çörəyin üstünə. İndi mən bunu yeməkdə məqsədim ondan ibarət ki, görüm yeməklə doymayan, yalamaqla doymaz məsələ nəyə görə deyilib, diqqətiniz bizdə olsun. Baxın, demək əziz tamaşaçılar, sumaq da əlavə edirik buna ki, sadəcə olaraq təzyiqi olan insanların yəni təzyiqini qaldırmasın. Sumaq da biraz əlavə elədik bura. Aha, həm də iştah artırmaq üçün. Əla. İndi buyuna nəzirəm içində. Belə, bu formada. Bəli. İndi görək, mən bunu yeyib doyuram, yoxsa doymuram və yaxud doysam nətər olar, doymasam nətər olar. Bunu bir-birinə qarışana qədər əzirəm, hə? İndi bunu mütləq, bax, belə. Qaşıqla. Bura çəkəndən sonra burada bir şeyi mən indi sizə qeyd edim. Bunun içinə mütləq baxırlar. Yəni ki, həmişə bitini artıq, bunun adı nə idi? Topu. Topudan ki, boş qaba çəkəndən sonra mütləq içinə baxırlar ki, görüm nəsə qalmadı. Demək, yəni artıq buranı təncərlə demək lazım. Deyirlər, yeməklə doymayan, yalamaqla doymaz. Gəldik Şəkidə, pitini çəkdik ki, görək necə, yəni bu məsələ nəyə görə deyirlər, yeməklə doymayan, yalamaqla doymaz. Şəki pitisi, yəni bu Qaqarin restoranda yedim, həddindən artıq çox dadlı idi. Yəni dadlı olduğuna görə birinci növbədə adam doymur. İkincisi də ki, məsələ bundan ibarət ki, indi bax, nə qədər doymuşam, nə qədər doymamışam deyə bilmərəm, amma bunu da yalayım, görüm. Yəni deyirlər, yeməklə doymayan, yalamaqla doymaz. Ondan sonra görüm, mən tam doyuram, yoxsa doymuram. Tam doymaqdan söhbət gedir. Elə də baxın, bu həmin o pitinin yəni bulaşığıdır. Yəni həmin pitidir, bayaq bu pitidə piti var idi. Baxın, əziz tamaşaçılar, yəni deyirlər, yeməklə doymayan, yalamaqla doymaz. Yedim. Yəni, sözsüz ki, dadından doymaq mümkün deyil. Amma məsələ bundan ibarətdir ki, pitini yiyəndən sonra özünüz gördünüz ki, mən qabı da yaladım. Yəni, deyirlər, yeməklə doymayan, yalamaqla doymaz. Həqiqətən də bu belədir. Yəni ki, hava yerə əziyyət çəkdim, o qabı yaladım. Sözüncə hava yerə əziyyət çəkdim, qabı yaladım. Əsas odur ki, bu məsələ dəqiqləşdirdik. Yəni ki, bu məsələ sonuna gəlib çıxdıqca görək nəyə görə deyirlər ki, yeməklə doymayan, yalamaqla doymaz. Həqiqətən də bu məsələ düzdür, yeməklə doymayan, yalamaqla doymaz. Elə isə diqqətiniz bizdə olsun, gələn verişlərimizi qaçırmayın, özünüzdən müğayət olun, hələlik bu qədər, sağ olun. Qardaş, oradan o bir dənə də piti ver də zəhmət olmasa. Ustam, sən də yemək istəyirsən piti? Ləzzətlidir. Kameran qoy, qırıq, gəl də bəs çəkdi. Qardaş, piti nə oldu? Piti nə oldu, ay qaqa? Gətir, gətir. Mənə iki dənə gətir. Məsələn, sən də yəsən üç dənə deyil. Üç dənə gətir. İkisi mənə, biri operator. Ay, sağ ol, gətir. Almaniyada istehsal olunmuş bax bu cihaz
Kafel mitlaq yapışdırıcısının tərkibindəki simint faizini təyin etməkdə ötürü nəzərdə tutulur. Bax, gördüyünüz bu cihaz isə kafel mitlaq yapışdırıcısının qopma qüvvəsini təyin edir. Özünüz görürsünüz, bax, daş qopub, amma kley qopmuyor. Bu cihaz izolyasiya materiallarının su keçirməzliyini təyin edir. Keyfiyyətinə söz ola bilməz. Bir daha salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Demək, haradayam, bura haradır? Bura Qarğıdallıqdır. Yəni, əslində isə bura Gürcüstandır. Yəni, Gürcüstandayam, Borçalı mahalındayam, Molla Əhməd kəndindəyəm. Demək, bir şey də nəzərinizə çatdırım ki, deyilənlərə görə bu kənd yəni, ən qədim kəndlərdən biridir. Burada gəlməkdə bir məqsədim var hal-hazırda. Yəni, məqsəd Qarğıdallı yığanlara kömək eləməkdir. Yox, əslində isə mən bura nəyə gəlmişəm? Deyirlər ki, belə bir deyim var. Deyirlər, qazan qarası gedər, üz qarası getməz. Yəni, bunu indi mən istəyirəm dəqiqləşdirim, görüm, nəyə görə deyirlər ki, qazan qarası gedər, üz qarası getməz. Qazan lazımdır. Bir də ki, yəqin ki, ocaq qalamaq lazımdır ki, o qazan qaralıq. Elə bir imkan var evdə, yəni qazan verəsiniz bizə, ocaq qalayaq bir yerinə. Mənim başım üstə. Məllim, mən bu yana keçim, itdən qorxuram, ona görə. Yox, ümumiyyətlə qorxmuram itdən, amma belə itdən qorxuram da. Ümumiyyətlə, siz bilmirsiniz, o nəyə görə deyirlər, qazan qarası gedər, üz qarası getməz. Ona görə ki, bu atalar sözüdür, o qazan qarasını sürtərsən gedər, amma üz qarası nə qədər sürtürsə get burada, söz qalır ki, qalır. Hə, amma burada söhbət üz qarasından, qazan qarasından. Yəni, mən belə fikirləşirəm, bu mənim şəxsi fikrimdir ki, burada üz qarası ilə qazanın qarasından söhbət gedir. Burada demirlər ki, söz, söz sözünü hələ ki, eşitmədim də. Görürsünüz ki, biz demək olar ki, artıq ocağımızı qaladıq, yəni qazanımız da buradadır. Belə bir deyim var, deyirlər ki, qazan qarası gedər, üz qarası getməz məsələdir. Biz indi bunu dəqiqləşdirmək istəyirik. Elə bunu belə açsam olar da, bura, bunun üstündə. Daha yanacaq da özü, hə? Bizə lazım ki, o qazan qaralsın. Necə ki, bax, əlim belə qaralı, bax, belə. Dənizdir, hə? Dənizdir, dənizdir. İndi dənizdir. Tam qapqara oldu ki. Necə? Qapqara oldu ki. Üzüm qaraldı. Bəli, üzüm tam qapqara. Yox, hələ qaralmayıb, hələ qaralmayıb. Mən görmürəm ki, mənim üzüm qaralıb, amma... Düzgün gətirir. Aydan. Ay, düzgün gətirir, qapqara oldu ki. Üzüm. Bəli. Yəni, qaraldı üzüm, Ruslan. Demək, dayı, bax. Üz qarasıdır da bu, düzü, bax, üzüm qaradır. Bəli, bəli, üzüm. İndi... Aha, indi deyirəm ki, gedək görək, indi bu üz qarası gedir yoxsa yox. Qazan sürtdüyüm, belə deyək də. Gedək, yavaş yavaş gedək. Hə, gedək, qazan sürtdüyüm, gedənlə üzümü də sürtdüyüm, görək, üz qarası gedir yoxsa getmir. Necə? Bak, gedə təlif edəcəksin. İnanəmizə, heç getməyəcək. Bu gedək, üzüm getmiyor da. Bak, gedək, nətə gedir, dayı. Gedəcək, gedəcək, axır əvvəl gedəcək bu. Rəmiz, deyir üzüm. Göçək oğlum oldu ki. Ay, sağ ol. Belə yaxşı oldu. Yox, yaxşıdır. Yəni, əsas odur, üzümün qarası getdi. Yaxşıdır, bəli, getdi. Bax, dayı, mən əvvəl bura girəndən dedim də, deyirlər ki, qazan qarası getdi. Doldu qanatmışsın, ağa. Necə? Qanıyıb üçəri. Haram qanıyıb üzüm. Bələ. O, şeydir, bu simlə sürtmüşəm də üzümü. Yəni, olan şeydir, o, yəni,
heç bir problem yoxdur. Məsələ bundan ibarət ki, bizə lazım olan nə idi? Yox, sonra, sonra. Bizə lazım olan nə idi? Bizə lazım olan o idi ki, qazanı sürtdük, təmizləndi. İndi üzü də təmizləndi, göçək olan oldu. Bəs bayaq deyirdiniz ki, üz qarası getmir. Üz qarası belə getmir, atalar sözü vardır, qazan qarası gedər, üz qarası getməz. Bu deyimdir. Ona görə ki, elə söz deyirsən, bu söz ürəkdən heç vədə çıxmır. Elə qalır ki, qalır, üzə çəkilir ki, çəkilir. Mən hələ indi çatırıq, bir dənə üzr istəyəm. Bu, yəni ki, üz qarası, yəni bu qaradan deyil də? Bu qaradan deyil, bəli. Ürəkdə, mən niyə belə elədim ki? Ürəkdə ləkə qalır, hey üzünə çəkir, elə ona görə deyirlər ki, qalır, üzdə qalır. Ha, bəs onda mən niyə belə qaratdım ki, üzümü? Bu, göstərdin ki, gedir, amma ürəkdə qalır. Ha, ürəkdə qalır. Bəli, ürəkdə deməli, bu düz məsəldir ki, yəni bəli, qazan bəli. Qarası gedir, üz qarası, gedir. Düz. Amma yəni bu üz qarası gedir. Bəli, bəli, bəli. Yəni bu üz qarası gedir. Bax belə əziz tamaşaçılar, biz Gürcüstanda, Borçalı mahalında, Molla Əhməd kəndində idik. Müəllim, sizə də öz təşəkkürümü bildirirəm. Sağ olun, sağ olun ki, bizə olun. Yəni köməklik göstərdiniz. Sağ olun. Sizə dərin minnətdarlığımızı bildiririk. Çox sağ olun, müəllim. Siz də sağ olun, əziz tamaşaçılar. Özünüzdə müğayət olun. Gələn verilişlərimizdə mütləq bizi izləyin. Özünüzdə müğayət olun. Hələlik. Müəllim, sağ olun. Hələlik. Oraya Leyla sən də.